Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bunu Milli Aza açıklamasında Atlas Araştırmalar Mərkəzinin rəhbəri İlxan Şahinoğlu deyib. O bildirib ki, Azərbaycanın Rusiya hərbi kontingentinin Qarabağda qalma müddətini uzatmaq səlahiyyəti var. İlham Əliyevin bu yanaşması Kremlin'in xoşuna gəlməyəcək. Moskva Rusiya hərbi kontingentinin Qarabağda qalma müddətini uzatmaq istəyir. Ancaq Moskva başqa bir problemlə də üzləşib. Qarabağda Rusiya hərbi kontingentinin Ermənistanın baş naziri Nikol Paşinyan da istəmir. Ancaq onun argumenti fərqlidir. İlham Əliyevin açıqlaması ilə eyni gündə Nikol Paşinyan Qarabağdakı Rusiya hərbi kontingentinin beynəlxalq qüvvələrlə əvəz olunmasının təklifini təkrarlayıb. Bu da Kremlin'in xoşuna gəlməyib. Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov deyib ki, Qarabağa BMT sülh məramlılarının missiyası münaqişənin hər iki tərəfin razılığı ilə göndərilə bilər. Peskov bu cümləsi ilə Rusiya Prezidenti Vladimir Putin'in mesajını Paşinyana ünvanlayıb. Bu məsələdə Moskva ilə Bakının maraqları üst-üstə düşür. Kreml İlham Əliyevin Rusiya hərbi kontingentinin Qarabağdakı missiyasının vaxtı 2025-ci ildə başa çatacaq fikrinə münasibət bildirməzkən, Nikol Paşinyanın Rusiyanı BMT əvəz etsin fikrinə dərhal cavab verib. Məsələ sadədir. Azərbaycanın 2020-ci il 10 noyabr bəyanatına görə Rusiya hərbi kontingentinin Qarabağda qalma müddətini uzatmaq səlahiyyəti var. Kreml buna qarşı rəsmi etiraz bildirmir. Ermənistanın isə Rusiyanı BMT ilə əvəz etmək səlahiyyəti yoxdur. Ancaq bu bizi rahatlamamalıdır. Kremlin Rusiya hərbi kontingentinin bölgəni tərk etməsi üçün erməni separatçıları ilə və Qarabağa göndərdiyi Ruben Vardanyanla birgə Azərbaycana qarşı müxtəlif təxribatlar hazırlayacağı istisna deyil. Bütün hallarda Azərbaycanda vahid mövqe formalaşıb. Rusiya hərbi kontingenti 2025-ci ildə Qarabağı tərk etməlidir.